hər dəfə məhkəməyə şahidlər gələndə bu dövlət ittihamçısı Eldar Həmzəyev deyir ki, baş prokurorluqdan sizə təzyiq olunmayıb ki. Və bunu məcbur hər bir şahidə dedirdirdi ki, yox, bizə heç bir təzyiq olmuyor. Yəni bunlar könüllü ifadə veriblər, amma bu məhkəmə prosesində deməli gəldi Əjdər Hüseynov adında şahid, bu yaşıl mənzərənin direktoru işləyibdi. Sentyabr, noyabrda işdən çıxıb. Bəli, keçən il noyabr ayında işdən çıxıb. Və bunu deməli o nə aydın oldu? O ifadə verdi, qutardı, bildirdi. Orada indi Zakir müəllim hamısına açıq-aşkar dedi. Nə məsələdir? Burada nə idi? Deməli həmin adam deyir ki, mən göstərdilər ki, mənə bu klokda güya 50 min pul var. Bu pulu da aparıb verəcəm Elnur deməli Salman adında şəxsdir. Pulu veriblər ona, maklerdir və bu da deyir ki, deməli bu görmüyor, pulu veriblər. Ümumiyyətlə o klokun içində həqiqətən də pul var idi. Yoxdur, bilmir. Elə Elnur müəllim özü yaxşı dedi ki, ola bilər bəlkə 2 dönər qoymuşlar o klokun içinə, sən görməmişsənsə necə deyə bilərsən ki, o puldur. Yəni bu iddia eləyir ki, mən Elnuru görməmişəm, bilməmişəm, tanımıram. Amma gəldi məhkəmədə birinci dəfə gördüyü adamı birdən-birə buna tanış gəldi ki, bu Elnur Şükürovdur. Yəni bu da təsdiqini tapmır. Və həmin o adam deməli bütün ifadəni verib qutarandan sonra Əvəz bəy ona sual verdi ki, sizi kim dəvət elədi baş prokurorluğa? O dedi mənim müstəntiqdə yəqin ki Teymur Qarayev, qara-qara işlərlə məşğuldur. Zakir Qaralov kimi. Deməli bu Teymur Qarayev onu dəvət eləyibdi. Bu da gedib ora saat 11-də gedib. Saat 12-də bunun başlayıblar ifadəsini almağa. Saat 2-də bu ifadəni verib bitirib və 10 saat bu qalıb orada. Baş prokurorluqda 10 saat qalandan sonra deməli buradan başqa əlavə adamları dəvət eləyiblər, onların ifadəsini almağa çalışıblar və axırda yenə bundan ifadə alıblar. Təzyiq necə olur? Mən mətbuata müraciət edirəm, ictimaiyyətə müraciət edirəm. Baş prokurorluqda, bəli, baş prokurorluqda 14 saat əyləşib ifadə vermək işgəncə deyilmi? Bunlar elə bilirlər ki, bəli, 6 saatdan çox saxlamağa ixtiyarları olmadığı halda Əvəz bəy ona görə dedi ki, sizi həbs eləmişlər, sizin xəbəriniz var idi mi? Yəni baş prokurorluq göz görəsi. Bəli. Və Əli Məmmədov şahidi qaçırtdı. Ki gördü ki dərinə gedir baş prokurorluğun bütün o necə deyirlər qanunsuz hərəkətləri ortaya çıxır və təsdiq olunur ki şahidlərə həqiqətən də təzyiq olunubdu. Bütün bunların hamısı ortaya çıxır deyə Əli Məmmədov siz gördünüz necə canfəşanlıq elədi. Necə hələ aranı qatmaq istəyirdi. Əvəz bəy dedi ki mən artıq Əli Məmmədovu tanıyıram. O bu dəqiqə burada təxribat da eləyəcək. Bütün günahı atacaq bizim boynumuza, məhkəməni də dayandıracaq. Ona görə də zəhmət olmasa sakit dayanın, işə axıra qədər gedək. Əvəz bəy dedi ki, mən həmin şahidə axıra qədər suallarımı verməmişəm. Bütün bunlara baxmayaraq Əli Məmmədov şahidi qaçırtdı orada. Fakt olaraq qaçırtdı. Əli Məmmədov burada dövlət ittihamçısı, elə dövlət ittihamçısı da hamısı baş prokurorun o necə deyirlər vəkili kimi çıxış elədilər. Nə hakim, nə də dövlət ittihamçısı kimi. Yəni burada Əli Məmmədov vəkillik elədi bugün. Deməli baş prokurorluğa. Və bizim gördüyümüz budur. Digər tərəfdən o məqama da toxunmaq istəyirəm. Bugün də, deməli, keçən dəfə demişdilər ki, 10 nəfərə yaxın şahid dəvət olunacaq və bugünləri Allah rəhmət eləsin, o şahidlərdən birinin oğlu deyəsən şəhid olubdu. Təkcə onu çıxmaq şərti ilə 9 şahid gəlməli idi, onun ikisi gəlmişdi və göz görəsə, mən hər dəfə məhkəmədən çıxanda deyirəm, şahidlər heç biri gəlib, nəyə şahidlik eləsinlər? Bu adamlar düşünürlər ki, istintaqə çağırıblar. Gəlmişik, ifadəmi vermişik. Məni bura məhkəməyə nəyə çağırırsınız? Biz heç nəyin şahidi deyilik. Gələn də deyir ki, görməmişəm, bilməmişəm, tanımıram, birinci dəfədir görürəm. O adamları baş prokurorluq istintaq apardığı 7 ay müddətində, 5 ay müddətində dəvət eləyibdir, uzadıbdır məsələni. İndi də burada məhkəmə prosesini uzatmaq üçün bir daha həmin adamlar dəvət alır, dəvət olunur və nəticə etibarı ilə məhkəmə prosesinə süni olaraq uzadırlar.